Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 6 mart saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz dəyişkən buludlu hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında mülayim cənub küləyi, şərq rayonlarında şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda yağmursuz dəyişkən buludlu hava şəraiti, lakin bəzi dağlıq ərazilərdə gündüz qısa müddətli yağıntılı olacağı ehtimalı var.